Bismillahirrahmanirrahim. Hoş gördük hər birinizi, hörmətli izləyicilərimiz. Allahın salavat və salamı sizlərə olsun. Bugünkü videomuzda biz dinimizdə təşəkkür etməyə olan münasibət haqqında danışacağım inşallah. Belə ki, son zamanlar, xüsusilə də son dövrlərdə, son illərdə cəmiyyətimizdə görürük ki, tez-tez belə hallara rast gəlinir ki, insanlar qarşı tərəfin naşükürlüyündən şikayətlənirlər. Misal üçün deyirlər ki, biz filan kəs üçün bu işi gördük, onun üçün bu şəraiti yaratdıq, bu yaxşılığı elədik, amma qarşılığında heç bir təşəkkür görmədik. Qarşılığında əksinə təşəkkür görmədik ki, heç pislik gördük. Bu hal-hazırda cəmiyyətimizdə aktual olan ictimai və sosioloji problemlərdən biridir. İlk öncə dinimiz nöqteyi nəzərdən məsələyə yanaşsaq, ilk öncə bunu nəzərə almalıyıq ki, buna diqqət eləməliyik ki, insan oğlu hər hansı bir yaxşılığı eləyəndə təmənnasız görməlidir. Yəni, qarşı tərəfdən qarşılıq və yaxud da kına hər hansı bir yaxşılıq gözləməməlidir. Allaha görə iş görməlisən. İşi görəndə Allaha görə gör ki, sabah qarşı tərəfdən hər hansı bir naşükürlük, hər hansı bir yəni ki, qarşılıq görməyəndə, naşükürlük görəndə yanıb yaxılmayasan. Sabah da müzdünü Allahdan istə. Əgər işi Allaha görə görürsənsə, sabah müzdünü həmin şəxsdən deyil, Allahdan istə. Bu birinci nöqtədir. Ancaq qarşı tərəfin məsuliyyəti. Qarşı tərəfin məsuliyyəti nədir? Bilirsiniz, insan oğlu fitrətən insan oğlu təşəkkür gözləyir. Elədiyi bir yaxşılığın qarşılığında hansısa bir təşəkkür gözləyir. Bu insan oğlunun fitrətindədir. Biz görməmişik elə bir insan ki, ona yaxşılıq eləyəsən və ondan sənə heç bir söz demədən, heç bir yəni qarşılıq vermədən, təşəkkür eləmədən çıxa gedə. Yəni, bu nadir hallarda olur və bu qarşı tərəfə pis təsir eləyir təbii ki. Ona görə də dinimiz qarşı tərəfində boynuna bir məsuliyyət qoyur. Düzdür ki, yaxşılığı edənə deyir ki, minnət qoyma. Sənin minnət qoymağa nədir, haqqın yoxdur. Çünki əgər minnət qoysan, o yaxşılıq elədiyin şəxsdən, o tərəfdən əgər bir təşəkkür, bir yaxşılıq, bir qarşılıq gözləsən, onda Allahdan nədir, qarşılıq gözləmə. Ona görə də qarşılığı Allahdan gözlə. Bu, yaxşılıq edən tərəfin məsuliyyətidir. Ancaq qarşı tərəfində bir məsuliyyəti var. Qarşı tərəfə də Allah bir məsuliyyət qoyubdur ki, əgər bir insan sənə yaxşılıq eləyirsə, ona təşəkkür elə. Rəvayətlərimizdə, hədislərimizdə bu haqda var ki, buyururlar ki, Mən ləm yəşkur il məxluqa, ləm yəşkur əl-xaliq. O şəxs ki, əgər məxluqa, yaradılışa, yaradılmışa təşəkkür etmirsə, o Allaha da təşəkkür etməmiş kimi sayılır. Və İmam Rıza əleyhissalamdan bu barədə bir hədis var ki, buyurur ki, Mən ləm yəşkur il mun'imə minəl məxluq, ləm yəşkurullahı ta'ala. Yəni ki, hər kəs yaradılmışlardan sənə əta eləyən hər hansı bir yaxşılığın, bir nimətin qarşısında ona təşəkkür etmirsənsə, əgər təşəkkür etmirsə ona, həmin şəxs sanki Allaha təşəkkür etməmiş olur. Və yenə də İmam Zeynəl Abidin əleyhissalamdan bu haqda bir hədis var ki, Allah-u Teala qiyamətdə bir bəndəni sorğu-sual edən zaman ondan soruşacaq ki, filan kəs sənə yaxşılıq eləmişdi. Onun qarşılığında ona təşəkkür elədinmi? Həmin şəxs qayıdacaq və deyəcək ki, Ya Rəb, mən sənə şükür elədim. Allah-u Teala buyuracaq ki, xeyr, sən ona təşəkkür etmədiyinə görə mənə də təşəkkür etməmiş kimi sayılırsan. Bəli, hörmətli izləyicilərimiz, Allah-u Teala görürük ki, o insana ki, bu tərəfdən məsuliyyət qoyur, qarşı tərəfə də bir məsuliyyət qoyur ki, insanlıq borcunu yerinə yetir. Baxmayaraq ki, yaxşılıq edən sənin boynuna bir minnət qoymur, ancaq sən bir insan olaraq insani borcundur ki, onun etdiyinin qarşılığında ona bir təşəkkür eləyəsən,
Onun biri heç olmasa dəyərləndirəsən, nəinki qarşılığında pislik eləyəsən. Ancaq biz görürük ki, çox təəssüflər olsun ki, hal-hazırda cəmiyyətimizin bəlalarından biri də budur ki, yaxşılıq edənin qarşılığında bəzən də görürük ki, nəinki təşəkkür eləyələr, nəinki yaxşılığına, yaxşılığına cavab verələr, bəzən qarşılığında pislik də eləyənlər görünür. İmam Əli əleyhissalam belə bir rəvayət var ki, günlərin bir günü İmam Əli əleyhissalam məsciddə xütbə eləyərkən səhabələr ətrafında olan dostları bir şəxsin ona tərs-tərs baxdığını görürlər və Əli əleyhissalama həmin şəxsdən ehtiyatlı olmasını tövsiyə edirlər və deyirlər ki, ya Əli, filan şəxs sənə yaman tərs baxır, özünü ondan qoru, ehtiyatlı ol. İmam Əli əleyhissalam ətrafında olan dostlara cavabında belə buyurur ki, o şəxsdən mənə heç bir zərər yetişməz. O şəxsdən mənə heç bir zərər yetişməyəcək. Çünki bu günə kimi mən ona hələ heç bir yaxşılıq etməmişəm. Tarixən mənə zərər yaxşılıq elədiklərimdən yetişibdir. Bu özü də bir problemdir. Biz görürük ki, İmam Əli əleyhissalamın dövründə də hətta bu problem aktual olubdur ki, kimə yaxşılıq eləyibsən, adətən zərər həmin şəxsdən gəlib. Allah Taala bizləri inşallah naşükür bəndələrdən eləməsin və yaxşılığın qarşısında pislik eləyənlərdən də hələ heç eləməsin inşallah və o cür insanlardan da sizləri və bizləri uzaq eləsin.